Hər vaxtınız xeyir olsun. Əziz tamaşaçılar, bugün bəlkə də Azərbaycan futbolu üçün uzun illərdən sonra, uzun fasilədən sonra yenidən bir futbol bayramı yaşanacaq. Çünki Azərbaycan futbolunun və təbii ki, Azərbaycan futzalının əfsanəvi simaları veteran futbolçular və veteran futzalçılar. Ağatayir Əzimovun ilk toxunuşu ilə əfsanəvi veteranların qarşılaşması start götürüb. Biz də fürsətdən istifadə edib hər iki tərəfə uğurlar arzulayırıq və ümid edirik ki, maraqlı bir görüşün şahidi olarıq. Dardan Əhmədov sol canlı oynayır. Amil Qurbanov ilk toxunuşlarını etdi topa. Veteran futbolçuların qapısını isə bir daha xatırladaq ki, Hüseyin Məhəmmədov qoruyur ki, uzun illər Azərbaycan Premier Ligasında çıxış edən əsas kollektivlərin heyətində və təbii ki, milli komandada da forma geyinmə şansı tapmışdı. Qısa ötürmələrlə veteran futbolçular ilk hücumu qurmağa cəhd göstərilir, amma bu cəhd ilk fürsətdə caz qaldı ki, uğursuz alınsın. Dərlan Əhmədov top itkisi, amma yenidən Emin Quliyev onun səhvini sığortalayaraq topu əfsanəvi müdafiəçimiz olan Tərlan Əhmədov ötürür. Mahmud Qurbanov irəlidə olan komanda yoldaşı Zaura əl ötürmək isə də, Dadus Fəruq İsmailov əl ötürmək isə də Fəruq topu özündə yaxşı saxlaya bilmədi. Tərlan bir qədər geri oynayır. Alim Qurbanov qapçısı Hüseyin Məhəmmədovla oynayır. Hələ ki, ilk saniyələrdən, ilk dəqiqələrdən onu deyə bilərik ki, oyuna diktə edən tərəf veteran futbolçular Emin Quliyev indi öz qapını yoxlaya bilərdi, lakin fərqli qərar qəbul edərək yaxında olan komanda yoldaşı Fəruq İsmailov ötürmək etmək istədi. Altdan oyuna veteran futbolçular başlayır. Müdafiə xəttindən çıxmağa çalışan futbolçular Ağatayir Əzimov. Ağatayir Əzimov hər iki cəhdə topu özündə əla saxlaya bildi və yaxında olan komanda yoldaşı ilə oynadı. İndi Alim Qurbanovun müdaxiləsindən sonra yenidən futbolçular topu ələ keçirirlər. Professor Mahmud Qurbanovdan söhbət gedir təbii ki. Futbol azarkeşlərinə professor ləqəbi ilə tanış olan və tanınan əfsanəvi futbolçumuz Mahmud Qurbanov. Azərbaycan futbolu üçün Mahmud daha nələr etməyib ki? Hələdə futbol azarkeşləri Mahmudun oynadığı dönəmi yaxşı xatırlayırlar. Rizvan indi topu ələ keçirdi, mərkəz xəttində Mahirin oynayır. Mahir sol cinahda bir qədər yubandı və geridə olan komanda yoldaşına qısa ötürmə verməyə qərar alır. Sağ cinahdan futzalçıların hücumu. Yenidən Rizvan mərkəz xəttində demək olar ki, oyunu idarə edən figur məhz Rizvandır futzalçıların heyətində. Qapını yoxlaya bilər Rizvan. Bir qədər fərqli qərar qəbul edir, lakin ötürməsi uğursuz alındı. Mahmud Qurbanov indi əks hücumda futzalçıları yaxalaya bilərdi. Veteran futbolçular, lakin cəhd uğursuz alındı və Ağatayir Əzimov ilk zərbəni endirsə də qapçı Hüseyin Məhəmmədov üçün bu zərbəni dəf etmək elə də çətin olmadı. Hər halda ilk zərbə futzalçılardan gəldi deyə bilərik. Tərlan Əhmədov ilk dəyişikliyi də artıq meydana tərk edir, yerini xəyala verir. Emin Quliyev Mahmud Qurbanovla oynadı. Mahir Qurbanov da açar ötürmə və burada isə Elçin topu uzaqlaşdıra bildi. Top futzalçılarımızdadır. Rizvan sol cinahda olan komandanın kapitanı Mahir Eyniyevlə oynayır. Mahir özü yoxlaya bilər qapını. Top hələ ki özündə saxlayır. Bir xeyli ayaq saxladıqdan sonra geridə olan komanda yoldaşı Vahid Əşimovla oynayır. Rizvan Fərzəliyev yenidən diyalo ötürmə gəldi Mahirə Rizvandan, lakin Mahir topu özündə istədiyi kimi saxlaya bilmir. Mahmud Qurbanov. Həqiqətən də Mahmudda, top Mahmud Qurbanovda olarkən sadəcə izləmək kifayətdir. Topla olan rəftarı heç dəyişməyir Mahmudun. Futzalçıların növbəti cəhdi və bu dəfə də top azca fərqlə qapı xəttindən meydanı tərk edir. Görünən mənzərə odur ki, Yunus Hüseynov indiki vəziyyətdə veteran futbolçuların oyunundan tam razı deyil. Sağ cinahda futzalçıların hücumu Vitali Borisov. Vitali Borisovdan əla ötürmə və Ağatayir Əzimov. Görək, qarşıdakı dəqiqədə veteran futbolçular bizi nə qədər təəccübləndirə bilirlər. Ağatayir Əzimov, Ağatayir Əzimov qarşısında 3 futbolçu var idi və məcbur olub geriyə ötürmə etmək qərarına gəlir. Rizvan Fərzəliyev, sağ cinahda olan Vitali Borisovu görür. Borisov
Həşimovla oynayır. Yenidən Rizvan. Mahmud Qurbanov var Rizvanın qarşısında. Fərdi reydə sayəsində Rizvan. Mahmuddan sıyrılsa da ötürməsi bir qədər geriyə alınır. Vahid Həşimov. Qapısı ilə oynadı. Əla ötürmə gəldi lakin. Qarşılaşmada vurulan ilk qolun müəllifi Ağatayr topu özündə istədiyi kimi saxlaya bilmədi. Hesab isə 1-0. Hələ ki, veteran futzalçılarının xeyrinədir. Emin Quliyev. Amil ilə oynayır. Amil. Qarşısında Vitali Barisov var. Sizə fikir verirsiniz, yəqin ki, demək olar ki, veteran futzalçılar rəqibin cərimə meydançasında onlara pressing edərək futbolçulara demək olar ki, oynamağa imkan vermirlər sözün təbii ki, yaxşı mənasında. Xəyal, indi outdan topu oyuna daxil edəcək. Alim Qurbanov oynayır. Mahmud Qurbanov irəlidə olan Fərux İsmayılovu görür. Fərux'un ötürməsi Eminin istədiyi vəziyyətdə gəlib çıxmır. Out futzalçıların lehinə. Vitali Barisov qapçı oynayır. Yenidən Rizvan Fərzəliyev. Demək olar ki, meydanın mərkəzində yalnız Rizvan Fərzəliyevin ideal ötürmələrini görə bilirik. Ağatay Rəzimov topu özündə saxlayır. Komanda yoldaşı Allah verdiyi ilə oynayır. Hücum isə davam edir. Vitali Barisov sağ cinata topu ələ keçirə bilərsə təhlükəli ola bilərdi. Lakin son müdaxilə Alim Qurbanovdan gəlir. Out futzalçıların lehinə. Vitali Barisov. Daha doğrusu, maçın baş hakimi fərqli qərar qəbul edir. Burada cərimə zərbəsi. Futbolçuların qapısına təyin olunur. Uzaq məsafədən olmasına baxmayaraq, zərbə kifayət qədər əla alındı. Bu sona oxşasa da, bir başlanğıcıdır. Buradan sanki hər şey əl çatandı. Xəyallar bir qurtumla gerçəkləşir. Qədər iç, sona qədər get. Bizon, güc məndədir. Təbii ki, futzalçıların heyətində Rizvan Fərzəliyev kimi futzalçı varsa, onun da uzaqdan gələn zərbələrinin bu qədər təhlükəli olacağı gözlənləndi. Emin Quliyev. Qapısı Hüseyin Məhmədovla oynayır. Professor meydanın mərkəzində topu ən yaxında olan komanda yoldaşı Alim Qurbanov ötürdü, lakin son müdaxilə yenidən Rizvandan gəlir. Mahmud Qurbanov oyuna yeni daxil olan Mahir Şükürovla oynayır. Mahirdən və Mahmuddan əla ötürmələrin sonunda Emin Quliyevdən də deməzdim. Həmin ötürmələr qədər yaxşı zərbə gəldi. Növbəti qayda pozuntusu bu dəfə Alim Qurbanov. Futzalçıların kapitanına qarşı. Qaydalar çərçivəsində oynamır. Elçin, Vitali Barisov ötürməsi dedik kimi alınmadı. İndi futbolçular meydanın mərkəzində topu ələ keçiriblər. Mahmud Qurbanov sol cinahda olan Emin Quliyevlə oynaya bilər. Belə dedir Mahir Şürov, yenidən Emin Quliyev. Lakin Vitali Barisov topu Emindən oğlaya bildi. İndi əks hücumda futzalçılar futbolçularımızı yaxalaya bilərlər və zərbə də gəlir. Lakin son anda Hüseyin Məhəmmədovdan əla seyv. Qısa ötürmə ilə başladılar, lakin Alim Qurbanov burada topu uzaqlaşdıra bilir. Vitali Barisov, Rizvan Fərzəliyevlə oynayır. Yenidən Vitali. Vitali özü yoxlaya bilər qapını, ayaq saxlayır. İndi zərbə vurmaq üçün əla mövqə açır, lakin son anda zərbə deyil, məhz ötürmə verməyə qərarına gəlir komandanın kapitanı Mahirə. Həqiqətən də yoldaşlıq və şov xarakterli olmasına baxmayaraq bu qarşılaşmanı demək olar ki, meydanda rəqabət tam-tamınadır və ikinci qol. Futbolçuların qapısından keçəcəkdir, lakin son anda bəxtsizlik futzalçılarımızın yanında olur. Alim Qurbanov bu episodda topu ələ keçirə bilmir. Bir qədər istirahat etdikdən sonra yenidən Ağatay Rəzimov meydançaya qayıdır.
Emin Quliyev. Arxa xəttdə yalnız Emin Quliyev və qapçı Hüseyin Məhəmmədov qalıb. Hüseyin Məhəmmədov özü zərbə endirməyə qərarına gəldi, lakin son anda elə Uzalsara dəyən top meydanı tərk eləyir. İlk korner. Təbii ki, veteran futbolçuların ifasında. Topun da arxasında heç kimi təcrübü deyil ki, Mahmud Qurbanov var. Ötürmə gəlir Mahmuddan Mahir Şükürov. Zərbəsi istədiyi kimi alınmadı və Rizvan Fərzəliyev topu ələ keçirərək komandanın növbəti hücumunu qurmaq niyyətindədir. Hələ ki, komandanın kapitanı Mahir Eyniyev gözəl hərəkətləri ilə diqqət çəkir. Kifayət qədər yaşı olmasına baxmayaraq meydanda olan veteranların, amma oyun sürəti deməzdim ki, aşağıda. Əksinə, hazırda qarşılaşmada olan sürət elə peşəkar futbolçuların, təbii ki, kariyasını davam etdirən peşəkar futbolçuların maçında gördüyümüz sürətə bəlkə də bərabərdir. Qətiyyən şişirtmirəm bu rəqəmləri. Hər halda qarşılaşmanı izləyən izləyicilər, azarkeşlər də bunun şahidi ola bilər. Mahmud Qurbanov, Mahir ilə oynayır. Mahir özü irəlləməyə qərarına gəldi, lakin son anda Vitali Borisov topu Mahirdən ala bilir. Veteran futbolçular növbəti hücumu reallaşdırmaq niyyətindədirlər. Mahir Eyniyev topu özündə saxlaya bilmədi. Alim Qurbanov qısa ötürmə ilə Mahir Şükürovla oynayır. İndi xəyal özü qapını yoxlaya bilərdi. Elə belə dedir, lakin zərbəsi uğursuz alınır. Ağatay Rəzimov Emin Quliyevlə mübarizədən qalib ayrılsa da, o da topu meydanda saxlaya bilmədi. Hüseyin Məhəmmədov yaxında olan komanda yoldaşı Emin Quliyevlə oynayır. Mahir Şükürov xəyala əla ötürmə gəldi. Mahirdən yenidən top Mahirdədir. Asma Eliyevlərdir, lakin bir qədər top özündə saxladıqdan sonra indi Mahmud Qurbanovla oynayır. Alim Qurbanov, yenidən Mahmud. O da öz növbəsində geriyə, komanda yoldaşım. Hüseyin Məhəmmədov ötürür topu. Hər halda futbolçular qolu qapılarında gördüyüdən sonra demək olar ki, bacardıqları qədər topu özündə saxlamaqla futzalçıları, veteran futzalçıları təbii ki, yormağa cəhd göstərirlər. Lakin bu cəhdləri hələ ki uğurlu alınır deyə bilərik. Son 2-3 dəqiqəyə baxsaq, həm Mahmud Qurbanovun, həm Mahir Şükürovun, eləcə də Emin Quliyevin bu cəhdləri uğursuz alınır. İndi isə növbəti səhv gəldi futbolçularda. Vitali Borisov isə bu cür səhvləri bağışlamır. Lakin bu dəfə onun zərbəsi azca fərqlə qapıdan yan keçir. Qapıdan zərbə. Hüseyin Məhəmmədov yaxında olan komanda yoldaşı Emin Quliyevlə oynayır. Emin Quliyev sol cinaha doğru. Xəyal var burada. Artıq ilk sən sonlarına yaxın veteran futbolçularda yorğunluq hiss olunur. Əla qarşılaşmanı izləyənlər də çox açıq şəkildə bu yorğunluğu görə bilərlər. Yenidən Hüseyin Məhəmmədov. Hüseyin Məhəmmədov da demək olar ki, futbolda görmədiyi bir mənzərə ilə üz-üzədir sanki. Futzalçıların dili ilə desək, oyuna qoşulan, qapçıların da oyuna qoşulan oyuncusu kimi hazırda meydanda komanda yoldaşlarına kömək etməyə cəhd göstərir. Hüseyin Məhəmmədov, Mahir Şükürovla oynayır. Yenidən Hüseyin Məhəmmədov. Demək olar ki, mərkəz xəttini keçməkdə çətinlik çəkir indiki dəqiqələrdə veteran futbolçular. Xəyal. Burada isə təbii ki, Ağatay Rəzimov, Rizvan Fərzəliyev, Vitali Borisov canlı sədd qurublar meydanın mərkəzində. Lakin indi uzun ötürmə dəqiq alındı. Emin Quliyev topu özündə saxlayır. Ötürmə etmək üçün komanda yoldaşlarından isə yalnız Alim Qurbanovu görə bildi. Mahmud yenidən Eminlə oynayır. Emindən mərkəzə doğru. Mahmud Qurbanov topu özündə saxlayır və komanda yoldaşı Mahir Şükürova qısa ötürmədir. Bəli, meydanın mərkəzi demək olar ki, futzalçılar tərəfindən aşağı-yuxarı bağlanıb deyə bilərik. Hüseyin Məhəmmədov isə ən az futbolçular qədər o da oyundakı iştirakı ilə diqqət çəkir. Sol cinahdan futbolçuların hücumunu izlədi və qapıya da
əla zərbə gəldi Alim Qurbanovdan. Alim topu özü oyuna daxil edəcək. Emin Quliyevlə oynayır. Emin Quliyev zərbədə indirə bilərdi, lakin qapçısı Hüseyn Məhəmmədova qısa ötürməli yadda qaldı. Mahir Şükürov Mahmudla oynaya bilər, lakin fərqli qərar qəbul etdi. Öz zərbəsindən sonra isə top qapı dirəyindən meydanı tərk eləyir. Mahir Şükürovun oynadığı futbol kollektivləri təbii ki, hər birimizə yaxından tanışdı və Mahirin futbol oynadığı dönəmdə olan futbol azarkeşləri onu Azərbaycan klubları arasında demək olar ki, Neftçi, Inter, Xəzər Lənkəran, Karvan kimi kollektivlərin əsas heyətində görməyə alışmışlar. Amma Mahir üçün təbii ki, Rusiya karyerası da böyük əhəmiyyət daşımışdı həmin dönəmdə. O, Anji Maxaçqalanın heyətində nazirin çox düz bir mövsüm çıxış etmişdi. İndi sağ zadan veteran futbolçuların hücumu və sanki top bu episodda futzalçılardan Rizvanın əlinə dəymiş, lakin Masum baş hakim fərqli qərar qəbul eləyir. Bu da futbolçuların etirazı ilə yekunlaşır. Emin Quliyev ötürməsi dəqiq alınmadı. Bəli, hakim etirazlar hələ də davam edir, lakin Dağatay Əzimov topu hələ keçirərək rəqibi ikinci dəfə cəzalandıra bilərdi. Bəli, Mahirin karyerasından danışırdıq. Son olaraqsa Mahirin Karşıyaka'da, Türkiyənin Karşıyaka kollektivində də çıxış etdiyini bildirək ki, həmin klubun da heyətində bir mövsüm çıxış etmişdi. Mahir bir qədər geriyə oynaya bilər. Elə dedir, Mahmud Qurbanov sağ cənahda olan komanda yoldaşına əla ötürmə verir. Top yenidən geriyə Alim Qurbanova qədər gəlir. Müdafiə xəttində isə bu dəqiqə qədər təbii ki, Alim Qurbanovun etibarlı oyunu qeyd edə bilərik. Əfsanəvi veteranların heyətində Alim Qurbanov əla oyunla yadda qalır. Bəlkə də hesab daha da böyük ola bilərdi, lakin bir daha qeyd edək, müdafiə xəttinin inamlı oyunu hesabın böyüməsinə imkan vermir. Ağatay Rəzimov sağ cənahda Alim Qurbanovla ikili mübarizədən görə qalib ayrıla biləcəkmi? Son anda Alim Qurbanovdan qaydalar çərçivəsində olmayan bir oyun izlədi və maçın baş hakimi qaydanın pozulduğunu bildirir hər iki tərəfin oyunçularına. Zərbə zərbəsi yerinə yetiriləcək. Qısa ötürmə və Ağatay Rəzimovun zərbəsindən sonra isə top veteran futbolçuların əlinə dəyir. Hücum isə davam edir. Emin Quliyev yalnız indi çətinliklə də olsa topu uzaqlaşdıra bildi. Fərux İsmayılov. Qapçı Hüseyin Məhəmmədov oynayır. Fəruxu biz meydanın bu mövqeyində görməyə alışmamışıq təbii ki. Hücumların aktiv iştirakçısıdır Fəruq İsmayılov, indi isə son anda futzalçıların qapçısı Ramin komandasını real qoldan xilas etdi deyə bilərik. İzan Fərzəliyev irəlidə olan kapitan Mahir Eyniyev ilə oynadılar ki, ötürməsi yaxşı alınmadı. Emin Quliyevin zərbəsindən sonra isə futzalçılara dəyən top meydanı tərk edir. Out veteran futbolçuların lehinə. Fəruq İsmayılov komanda yoldaşına əla ötürmə versə də Eminin zərbəsi istədiyi kimi alınmadı. Masum baş hakimi Murad Məmmədov isə oyunu saxlayır. Emin Quliyev yüngül zədə alıb bu episoddan sonra. Yəqin ki, Saur Ramazanov məhz Emin Quliyevin əvəzinə meydansıya daxil olacaq. Hazırda kənarda isim hərəkətlərindən sonra tam hazır vəziyyətdə meydanın kənarında Zahir Ramazanov oyuna daxil olmağı gözləyir. Bəli, Mahir Şükürov əvəzi yer. Veteran futbolçuların forvarda Zahir Ramazanov. Ağatay Əzimov topu özündə saxlayır, zərbə indirə bilər. Əla vəziyyət və hesab dəyişir. Top qapıdadır 2-0. Veteran futbolçuları ikinci topu əfsanəvi futbolçularımızın qapısından keçirməyə bacarırlar. Ağatay Əzimov qarşılaşmada vurulan hər iki qolun müəllifi. Alim Qurbanov Fəruq İsmayılovla oynayır. Yenidən Alim. Həqiqətən də meydanın mərkəzini keçmək hazırki durumda
veteran futbolçularımız üçün çox çətindir. Və növbəti top itkisi bu dəfə isə Masın baş hakimi Mahir Eyniyevin məhz əllə müdaxilə edərək topu Emin Quliyevdən uğurladığını bildirir və Murad Məmmədov indi məhz Mahir Eyniyevə də bunu bildirir ki, hər şey mənim nəzarətim altında idi və əllə oynadığını yaxından görmüşdüm. Lakin Mahir Eyniyev hakimin bu qərarına etiraz etməyə də davam edir. Rizvan topu uzaqlaşdıra bildi. Emin Quliyev topu qapıçısı üçün saxlaya bilir və Hüseyin Məhəmmədov özü birbaşa hücuma qoşulur. Fərux İsmailov isə irəlidə demək olar ki, heç sənə yadda qalmır bu dəqiqələrdə. Fərux bəy təbii ki, bizdən inciməsin. Hələ ki, veteran futbolçuların heyətində ən zəif. Sima məhz Fərux İsmailovdur desək, düşünürəm ki, yanılmarıq. Hüseyin Məhəmmədov. Komanda yoldaşlarından daha açıq mövqeydə olmaqlarını rica edir. Təbii ki, başa düşüləndə demək olar ki, futzalçılar hər tərəfi bağlayıblar. İndi isə Fərux İsmailovun ötürməsi yaxşı alınmadı. Amma Alim Qurbanov da zərbə indirmək üçün əla mövqeydə idi. Ağa Tarezmov bu dəfə isə zərbə vurmaq deyil, məhz ötürmə etmək qərarına gəldi. Lakin komandanın kapitanı Mahir Eyniyevin zərbəsi istədiyi kimi alınmadı. Lakin növbəti təhlükəli vəziyyət yenə də futbolçuların qapısı ağzında yaşandı. Korner. Bəli, Mahir Eyniyevdən kapitana yaraşan hərəkət. Topu futbolçulara geri qaytardı. Rizvan Vərzəliyev yenidən topu ələ keçirir. Rizvan fərdi reydi sayəsində Alim Qurbanov da sıyrılır, ötürməsini edir. Bu dəfə isə Ağa Tahir Əzimovla mübarizədə Hüseyin Məhəmmədov qalib ayrılır. Lakin maçın baş hakimi Hüseyin Məhəmmədovun qaydalar çərçivəsində oynamadığını bildirir. Hələ episodun təkrarını izləməmək kimi bir vəziyyətdə olduğumuz üçün təkrarından sonra bəlkə də baxıb nə istəmək olardı, lakin bəli, top yenidən futzalçılara qayıdır. Bu dəqiqəyə qədər isə görünən mənzərə odur ki, həm futbolçular, həm futzalçılar maçın baş hakimi Murad Məmmədovun qərarlarından elə də razı deyirlər. Vitali Borisov bu dəfə isə Hüseyin Məhəmmədov komandasını qoldan xilas edir. Əla sev gəldi Hüseyindən. Sağ cinatda futzalçıların işləy motoru adlandıra bilərik hətta Vitali Borisovun. Mahir Eyniyev. Yenidən Mahir. Rizvan Fərzəliyev mərkəzdə top istəyir komanda yoldaşından, lakin komandanın kapitanı Rizvanın istədiyi ötürməni ona verə bilmədi. Rizvan Fərzəliyev indi yenə də özü zərbə indirmək istəyirdi, lakin son anda Vitali Borisov oynayır. Vitali irəliyir, zərbəsindən sonra isə Emin Quliyev ayaq qoyaraq topu uzaqlaşdıra bilir. Allahverdi Babayev özü başlayır autu. Allahverdi Babayevin ötürməsindən sonra isə Alim Qurbanov ilk cəhddə topu uzaqlaşdıra bilsə də, lakin sonrakı cəhdində Allahverdi Babayevə qarşı köbud oynayır. Bu cür zərbələrin mahir ifaçısı futzalçıların heyətində təbii ki, Ağatay Rəzimovdur. Onun zərbəsindən sonra isə Hüseyin Məhəmmədov növbət dəfə komandasını real qoldan xilas edir. Həqiqətən Hüseyin Məhəmmədov bugünkü gündə qapıda olmasaydı, bəlkə də hesab hazırda veteran futbolçular üçün elə də ürək açan olmayacaqdı. Qarşılaşma isə bir dəqiqədə olsun dayanmaq bilmir. Mahir Şükürov. Mahmud Qurbanovla oynayır. Mahmud. Qısa ötürmə ilə yaxında olan komanda yoldaşı Emin Quliyev gördü. Yenidən Mahir Şükürov meydanın mərkəzində. Demək olar ki, veteran futbolçularımız topu üzərində saxlaya bilmirlər. Təbii ki, bu da veteran futzalçıların. Əfsanəvi futzalçılarımızın pressing ilə əlaqəlidir. Demək olar ki, onların arasında xüsusilə də Rizvan Fərzəliyevin hələ də futzal oynadığını nəzərə alsaq, bu başa düşüləndir. Rizvan, Ağa Tahir Əzimovla oynayır. Ağa Tahir Əzimov özü irəliyir. Qarşısında iki futbolçunun olmağına baxmayan Vitaliyə əla ötürmə gəldi və bu dəfə isə veteran futzalçıların heyətində komandanın kapitanı Mahir Eyniyev zərbəni istədiyi kimi indirə bilmədi. İlk hissənin sonuna gəldi, çatdıq və 2-0 hesabı ilə veteran futzalçılar hesabı da öndədir. Xüsusilə ilk hissədən sonra Hüseyin Məhəmmədovun etirazını görə bilirik. Hər halda bu etiraz yəqin ki, komanda yoldaşlarınadır ki,
onun istədiyi kimi çıxış edə bilmədilər ilk hissədən sonra. Komandalar fasiləyə yollanır. Bu sona oxşasa da bir başlanğıcdı. Buradan sanki her şey el çatandı. Hayaller bir qurtumla gerçekleşir. Kadar iç, sona kadar git. Bizon, güç mendedir. Futbolcular ve efsanevi veteran futzalçıların ifasında ilk yarıdan sonra hesabın 2-0 olduğunu hatırladık ve göre ikinci yarıda veteran futbolcular hesab arasındaki fərqi azaldıb, hatta hesabda öne kesebilecekler mi, yoksa bu dəfə də futzalçıların diktesiyle kesen bir İkinci sezliyəsi. Bir daha qeyd edək ki, bu qarşılaşma həm yoldaşlıq maçı olaraq xarakterizə olunur, həm də ki Digital Silk Road'un təşkil etdiyi şov xarakterli bir maç olduğunu bildirək. İndi sol cinahdan veteran futbolçular növbəti təhlükəni yaşada bilərdilər futbolçularımızı, lakin bu dəfə bəxt futbolçularımızın yanında oldu. Bu qarşılaşmanın kesilməsində əmək olan sponsorlar isə Bizon və Team Store forma şəbəkəsidir. Hər iki tərəfə də öz minnətdarlığımızı bildiririk. Rizvan Fərzəliyev özü irəliyir. Ötürməsindədir Ağatar Əzimov bu dəfə ikili mübarizədən Emin Quliyevlə. Qalib ayrıla bilmədi. İlk hissədə demək olar ki, bütün mübarizələrdə məhz qalib ayrılan tərəf Ağatar idi. Mahir Şükürov. Mərkəzi olan komanda yoldaşı Mahmud Qurbanovla oynayır. Mahmud özü zərbə indirə bilər, lakin nə zərbə istədiyi kimi alındı, nə də ki top ayağına oturmadı bu epizodda. İlk sənin ən yaxşılarından biri də məhz Mahmud Qurbanov idi veteran futbolçuların heyətində. Əgər yaxşıları və zəifləri ayırmalı olaraqsa, ilk növbədə Mahmud Qurbanov və Ağatari Əzimov qeyd edilməliyik, amma İlk sənin zəifləri məncə veteran futbolçularda Fərux İsmailov idi. Fərux bəy bizdən inciməsin, bir daha qeyd edək. Digər tərəfdə futzalçılarda isə bu ad Allahverdi Babayev idi. Amma düşünürəm ki, ikinci yarıda hər iki futbolçu və futzalçı bizi bir daha keçmişə qaytara biləcəklər. Öz yaxşı oyunları ilə Mahmuddan ayalı ötürmə gəldi. Fərux İsmailov isə növbət dəfə topu özündə saxlaya bilmədi. Rizvan Fərzəliyev Ağatayr Əzmovla oynaya bilər. Belə dedir Ağatayr irəlidə olan kapitanı gördü, lakin komandanın kapitanı Mahir Eyniyev topu özündə saxlaya bilmədi. Out futbolçularımızın lehinə. Mahir Şükürov, Hüseyin Məhmədov oynayır. Emin Quliyev, Alim Qurbanov, sol cinahda futbolçularımızın hücumu. Alim bir qədər geri oynadı Emin Quliyevlə. Əkəzdə həqiqətən də Mahmud Qurbanovun İnamlı oyunu xüsusilə diqqət çəkir. Mahir Şürova əla ötürmə gəldi. Lakin Mahir topu özünü saxlaya bilmədi. Ağatayr Əzimov sol cinahlı irəliyir. Ağatayr, Ağatayrın öz zərbəsindən sonra isə Hüseyin Məhmədov son anda komandasını qoldan xilas edə bildi. Fürsətdən istifadə edib Mahmud Qurbanov da təbrik edə bilərik. Çünki Mahmudun çalışdırdığı Neftçinin ikinci komandası Azərbaycan Aşağı Liqasında çempionluq sevinci yaşadı və baş məşqçi isə təbii ki Mahmud Qurbanov idi. Bu da bir ilk idi ki Azərbaycan futbolunda bir komandanın həm əsas heyəti, həm də ikinci heyəti Azərbaycan çempionu oldular. Top isə futzalçılarımızdadır. Hər halda futbolda olduğu kimi futzalda gedişat Mahmud Qurbanovun istədiyi kimi getmir. Bunu tam əminliklə deyə bilərəm. Bu dəqiqəyə qədər təbii ki. Hüseyin Məhmədov komandanın kapitanı Tərlan Əhmədovla oynayır. Tərlan Alim Qurbanov ötürməkdə. Alim özü irəliyə sol cinahla. Alim Qurbanov başını qaldırıb irəlidə olan komanda yoldaşlarından
kimisi görmədikdən sonra topu sağ zinatı olan Mahmud Qurbanov ötürdü. Təbii ki, Mahmud bu episodda elə də əlverişli vəziyyətdə deyildi. Topu qəbul edib yenidən Alimi qol vurmaq üçün irəli göndərə bilmədi. Vahid Əşimov, Rizvanla oynayır. Yenidən Vahid. Müdafiədə qurulan canlı səhdin əsas figurlarından biri də məncə Vahid Əşimovdur. Ağatayr Əzimova əl ötürmək gəldi. Ağatayr Mahiri kesə bilər, səhəlcəli ola bilər. Lakin Mahir şirov bu cür epizodlara öyrəşib. Mahir kimlərə qarşı oynamayıb ki? Hüseyin Məhmədov Mahirlə oynayır. Mahir. Fərdi reydi sayəsində top özündə saxlayıb yenidən qapçısı Hüseyinlə oynadı. İrəlidə isə yalnız Alim Qurbanov var. Alim Mahmud Qurbanova əl ötürmədir. Lakin Mahmudun zərbəsi bu dəfə də istədiyi kimi alınmadı. İkinci yarıda isə xüsusilə Alim Qurbanovun aktivliyini qeyd edə bilərik ki, sağ zanatda qurulan hücumların təşkilində böyük əziyyət məhz Alim Qurbanovun üzərinə düşür. Mahir Şükürov topu özündə saxlayır. Tərlanla oynayır. Tərlan Əhmədov. Onun ötürməsindən sonra Rizvan Fərzəliyevə dəyən top qapı xəttindən meydanı tərk eləyir. Korner. Topun gerisində isə Alim Qurbanov var. Birbaşa kün zərbəsindən topu qapıya göndərmək istədi. Lakin alınmadı bu zərbəsi. Hakim isə kornerin yenidən yerinə yetirilməsini bildirir. Bu dəfə də eyni qaydada yerinə yetirdi Alim Qurbanov. Bu dəfə də zərbə onun və komandasının istədiyi kimi olmadı. Bir daha qeyd edək ki, qarşılaşmanı beynəlxalq dərəcəli hakim inspektor olan Murad Məmmədov idarə eləyir. Hüseyin Məhmədov özümü zərbə endirmək istəyirdi, yoxsa ilk cəhdindən sanki özü zərbə endirmək istəyirmiş kimi gəldi bizə də. Hüseyin. Tərlanla oynayır. Tərlan Mahmudu gördü. Əla vəziyyətdə olan Mahmud Qurbanov bu dəfə də Ağatayr Əzimovla mübarizədən məğlub ayrılır və sanki bir etiraz etdi Ağatayrə bu episoddan sonra. Sağ cənahdan futzalçıların hücumu isə uğursuz alınır. İkinci yarıda isə iki yardan fərqli olaraq hələ ki qol izləməmişik. Hər iki tərəfin cəhdləri var, amma bu cəhdlər öz faydasını verməyib. Amma veteran futbolçularımızdan maçın baş hakimi olan Murad Məmmədova sanki bir etiraz var. Xüsusilə də ehtiyat oyunçular skamyasında əyləşən Zaur Ramazanov və komandanın baş məşqçisi Yunus Hüseynov da bu etirazın gəldiyini gördü və indi maçın baş hakimi Murad Məmmədov ehtiyac oyunçular skamyasında olan futbolçulara öz yerlərində qalmağı bildirir. Hər şey qaydalar çərçivəsindədir. Hər nə qədər şov xarakterli oyunu olmağına baxmayaraq, maçın baş hakimi Murad Məmmədov öz səhliyini göstərir. Sol cəhətdə futbolçuların hücumu xəyal özü irəliləyir, lakin nə ötürmək edə bildi, nə də zərbə endirə bildi. Alim Qurbanov. Futbolçular əllərinə gələn edirlər ki, heç olmasa bir qol vuraraq hesab arasında ki, fərqi azalsınlar. Sonrası isə Allah kərimdir deyərək oynayırlar bu dəqiqələrdə. Xəyal özü zərbə indirir. Bu dəfə qapı direyində qayıdan topa Alim Qurbanovun zərbəsi də uğursuz alınır. Futbolçuların bu qədər qola yaxınlaşdığı vəziyyət açıq mənim yadıma gəlmir. Yalnız ikinci hissənin ortalarında veteran futbolçularımız hesab arasında ki, fərqi azalda bilərdilər. Bu isə Mahmud Qurbanov idi meydanın mərkəzində topa çiyini ilə müdaxilə eləyən əfsanəvi professorumuz. Digital Silk Road-un təşkilatı dəstəyi ilə keçirilən qarşılaşmada hesab 2-0-dır. Veteran futzalçılarımızın xeyrinə Alim Qurbanov özü zərbə endirə bilər. Lakin Rizvan Fərzəliyev bu zərbəni də bloklayaraq topun qapıya getməsi üçün, daha doğrusu getməməsi üçün əlindən gələn edir. Mahmud
Sağ zanatda olan komanda yoldaşı, komandanın kapitanı Tərlan Əhmədov oynayır. Tərlan uğursuz ötürmə, Vitali Borisov. Lakin zərbə Vitalin istədiyi kimi yönlənmədi qapıya və Vitali də sanki bir qədər tələsdi. Qarşısında yalnız Hüseyin Məhəmmədov var idi ki, bir qədər irəliyib sonra zərbə indirə bilərdi. Yəqin ki, hesabın 2-0 olmağı Vitalin də bu qədər rahat olmasına gətirib çıxardı və qapçı meydançasından kənarda müdaxiləsinə görə futbolçularımızın qapısına cərimə zərbəsi təyin olunur. Topun gerisində isə təbii ki, Ağatay Rəzimov, Rizvan Fərzəliyev və Vitali Borisov var. Onlar bütün məsuliyyəti Vitali Borisovun üzərinə göndərmiş oldular. Vitali özü cərimə zərbəsini yerinə yetirəcək. Vitali Borisov qısa ötürmə ilə başlayır. Rizvan bir qədər geri oynadı. Yenidən Vitali və sanki hücum başlanmamış bitdi. Lakin top hələ də futzalçılarımızdadır. Rizvan Elçinlə oynayır. Elçin özü zərbə indirə bilər. 3-0. 3-0. Həqiqətən də bu qola azarkeşlərin də xüsusi reaksiyası oldu. Futzalçılarımız hesab arasındakı fərqi 3-ə çatdırır. Ağatay Rəzimovun dublundan sonra isə Rizvan Fərzəliyev də fərqlənərək öz növbəsində adını tabloya yazdırır. İndi isə Mahir Eyniyev. Alim Qurbanova qarşı köbüdə oynadı. Hesabın bu cür olacağını kim proqnozlaşdıra bilərdi oyundan əvvəl? Maraqlıdır. Veteran futbolçularımız demək olar ki, kəsərli heç bir hücum qura bilmirlər. Lakin bir epizodda Alim Qurbanovun zərbəsi diqqət çəkmişdi. İndi isə Ağatay Rəzimov. Onun zərbəsindən sonra isə top qapı tirindən qayıdır. Hüseyin Məhəmmədov isə təbii ki, komanda yoldaşlarına, xüsusilə də müdafiə xəttində olan Tərlan Əhmədova öz etirazını eləyir. Hüseyin Məhəmmədov peşəkar futbolçu karyerasında da bu cür etirazlarla daima diqqət mərkəzində idi. Emin Quliyev Tərlanla oynayır. Veteran futbolçularımız isə ilk yarıda olduğu kimi ikinci hissədə də hücumları istədikləri kimi qura bilmirlər. Təbii ki, futzalçılarımızın pressingi də bir növ buna imkan vermir. Rizvan Fərzəliyev topu ələ keçirir. Allahverdi Babayevlə oynayır. Yenidən Allahverdi. Sağ zanaqlı irəliyi. Solda Mahir Eyniyev boş idi də Mahir Eyniyevin özü ilə oynadı və Mahirin Vitali Borisova əla ötürməsindən sonra Borisov da bu dəfə sərsivəyə düşə bilmədi. Qarşılaşma isə bir dəqiqə olsun belə dayanmaq bilmir. Hər iki tərəf əlindən gələn eləyir ki, hesabı onların istədiyi kimi qoruyub saxlaya bilsinlər. Təbii ki, bu futzalçılarımıza aid. Futbolçularımız isə ən azından bir təsəlli qolu vursaydılar, düşünürəm ki, oyunda olan intriqa yenidən qaydardı. İndiki vəziyyətdə isə futzalçılarımızın sərsifə qoruyucusu Ramin bir xeyli soyuqqanlı və riskli hərəkətlərlə diqqət çəkdi. Emin Quliyevin yorulduğu sanki hiss olunur. Demək olar ki, fasiləsiz şəkildə futbolçularımız heyətində çıxış edən Emin Quliyev hələ ki, istədiyi kimi oynaya bilmir. İkinci yarıda indi isə Tərlan Əhmədov meydanı tərk edərək yerini Mahir Şükürova verir. Komandanın kapitanı kapitanlıq balcı bəndini özündə saxladı. Ağatay Rəzimov Mahirlə mübarizədə topu qapıcısı Raminə ötürdü. Vitali Borisov bir əldə əla boşluğu yaxalamışdı futzalçılarımız. Lakin Mahir Eyniyev sanki biraz hücumu ləngitdi və komanda yoldaşlarından da üzr istəyir. Emin Quliyev də meydanı tərk edir. Qeyd etmişdi axı. Emin Quliyev də hazırda yorulan futbolçularımızın arasında idi. İsvan Fərzəliyev topu uzaqlaşdıra bildi. Hüseyin Məhəmmədov komanda yoldaşlarından istədiyi zərbələri görə bilmədikdən sonra özü futzalçıların qapısına yol tapmaq istədi. Lakin onun da cəhdi uğursuz alınır. Futzalçılarımız sanki bir qədər arxayınlaşıblar. Artıq hücumları bütün komandayla deyil, yalnız iki oyunçu ilə qoşulur bu dəqiqələrdə. Əfsanəvi futzalçılarımız Vitali Borisovun da artıq geriyə qayıdaraq komandasının hücumlarının qurulmasında məhz
bilavasitə iştirak etməyə qərar alıb. Çünki ilk yarıda demək olar ki, Vitali Borisov hücumun sol cinahında oynayırdı. Fərrux İsmailov, sol cinahdan əfsanəvi veteranlarımızın növbəti hücumu. Fərrux Mahirlə oynadı. Mahmud Xəyala əl ötürmə gəldi. Mahmudun Xəyalın zərbəsindən sonra isə Fərrux İsmailov hesab arasındakı fərqi qazandı, lakin 3-1 veteran futbolçularımız hesabda öndədirlər, lakin qeyd etdiyimiz kimi futbolçularımız hesab arasındakı fərqi azaldaraq bir növ qarşılaşmada olan intriqanı yenidən bu oyuna qaytarmış oldular. Alim Qurbanov meydanın mərkəzində Özür Əliyev zərbəsini de indirir, lakin Mahir Şükürov Alimin bu zərbəsindən narazı idi. Təbii ki, Mahir ötürmə gözləyirdi bu episoddan sonra, lakin Alim Qurbanov özü zərbə indirməyə qərarına gəldi. Zərbəsi isə komanda yoldaşlarını qane etmədi. Digital Silk Road'un təşkilatı dəstəyi ilə keçirilən qarşılaşmada hesab 3-1 veteran futbolçularımızın xeyrinədir. Artıq yavaş-yavaş ikinci yarının sonlarına doğru gəlirik. Bu dəqiqədən sonra düşünürəm ki, veteran futbolçularımız hesaba baxmayaraq artıq irəli atılmalıdır. 3-1, 4-1, 5-1 fərq etməz. İndiki vəziyyətdə məğlubiyyət, hər nə qədər şov xarakterli bir qarşılaşma olsa da, hər iki tərəfdə bu qarşılaşmaya intriqanın böyük olduğunu görürük. Xüsusilə də futbolçularımız biraz əsəbidirlər. Bu sözləri futbolçularımızın çərçivə qoruyucusu Hüseyin Məhəmmədov barədə deyə bilər yəni çox. Hüseyin Məhəmmədov meydanın mərkəzinə qədər irəliyir. Ötürmə bu dəfə Mahmud Qurbanovdan istədiyi kimi alınmadı. Futbolçularımızın növbəti hücumunu isə Rizvan Fərzəliyev qurur. Əşimov oynayır. Vitali. Yenidən Rizvan. Ağatayr Əzimov. Görə zərbə indirə biləcəkmi? Xeyr. Hüseyin Məhəmmədov. Ağatayr Əzimova zərbə indirmək üçün şans yaratmadı. Vitali Borisovun zərbəsindən sonra isə top qapının üstündən meydana tərk etdi. Vitali Borisov isə artıq sayını itirmişəm. 4 yaxud 5-ci zərbəsidir ki, çərçivəyə düşə bilmir. Təbii ki, Vitali də fərqlənmək istəyir bu qarşılaşmada. Digər komanda yoldaşları kimi Ağatayr Əzimov və Rizvan Fərzəliyev kimi adını tabloya yazdırmaq istəyir. Futbolçularımız növbətdə və top itirirlər. Elçin özü irəliyir. Mahir Şükürovdan sıyrılır, lakin Hüseyin Məhəmmədov İkili mübarizədən qalib ayrılaraq topu komandası üçün saxladı və hətta Elçin son anda Hüseyin Məhəmmədova qarşı köbut oynamışdı. Alim Qurbanov öz yeri əliyir. Alimin topu bir xeyli özü ilə aparmasından sonra isə Rizvan Fərzəliyev hücumun sona qədər başa çatmasında imkan vermədi. Ağatar Əzimov müdafiəyə köməyə qaydı bu dəqiqələrdə. Emin Quliyev topu ələ keçirir. Yaxında olan komanda yoldaşı Alim Qurbanovla oynadı. Alim mərkəzə doğru ötürmə. Fərrux İsmailov görə topu ələ keçirə biləcəkmi? Xeyr, iki futbolçu. Nə xəyal, nə də. Fərrux İsmailov təhlükəli vəziyyət yarada bilmədilər və maçın baş hakimi Murad Məmmədova futbolçularımızın etirazı hələ də davam edir. Demək olar ki, veteran futbolçularımız maçın baş hakimi olan Murad Məmmədovun qərarlarından razı deyillər. Bu açıq şəkildə bu dəqiqələrdə görünməkdədir. İlk hissədə də həmin etirazlar var idi. İkinci yarıda da etirazlar davam edir. Hüseyin Məhəmmədov. Demək olar ki, son 2-3 dəqiqə ərzində futbolçularımızın hücumlarda daha aktiv şəkildə iştirak etdiyini görürük. Həm Mahmud Qurbanov, həm Alim Qurbanov, həm də hücumun sivri ucunda olan Fərrux İsmailov rəqibə təhlükəli anlar yaşada bilirlər, lakin hesab arasındakı fərq hələ də 2 topa bərabərdir. 3-1 hesabı ilə veteran futbolçularımız hesabda öndədirlər. Xəyal topu özündə saxladı.
Alim Qurbanovla oynayır. Alim yenidən xəyalı ötürmə, xəyalı zərbəsindən sonra isə Ramin komandasını qoldan xilas edə bilir. Ağatay Rəzimov sağ cinahda top istədi və həmin topu da qazandıqdan sonra ötürməni dəqiq verə bilmədi. Alim Qurbanov, Mahmudla oynayır. Professor meydanın mərkəzində topu bir xeyli özündə saxladıqdan sonra yaxında olan komanda yollaşı Emin Quliyev ötürmə etdi. Emin Quliyev. Onun da ötürməsi istədiyi kimi alınmadı. Futbolçularımız bütün komandayla rəqibin cərimə meydançasında olmaqlarına baxmayaraq futzalçıların da əla müdafiə olunduğunu qeyd etməliyik. İlk yarıda əla hücumlar təşkil edən əfsanəvi futzalçılarımız ikinci hissədə əla şəkildə, kompakt şəkildə müdafiə olunmağı da bacarırlar. Bir növ həm hücum etməyi, həm də müdafiə olunmağı vizual da olsa bizə öyrədə bilirlər. Hüseyin Məhəmmədov indi geriyə qaçaraq topu yenidən komandasına qazandırır və tələsirlər. Futbolçularımız tələsirlər. Başa düşülən də bu dəqiqələrdə maçı başa çatmasına çox az bir müddət qalıb və Ramin indi topu ələ keçirərək komandasının növbəti əks hücumunu yarada bilər. Vitali Borisov sol cinahda boşdur. Top Vitaliyə gəlir. Vitali özü zərbə endirə bilərdi, lakin ötürmə etməyə qərarına gəldi. Ötürməsindən sonra isə Elçin topu ələ keçirə bilmədi. Hüseyn Məhəmmədov altı özü yerinə yetirəcək futbolçularımızın heyətində. Emin Quliyevlə oynayır. Emin. Artıq həm futbolçularımızın, həm də futzalçılarımızın yorulduğunu görə bilirik. Təbii ki, bu başa düşüləndir. İllər öncə olsaydı, təbii ki, bu sözləri maçın bu dəqiqələrində deyə bilməzdik. Buna tam əminəm və əmin olduğum qədər də ən azından real şahidi olmuşam ki, nə Mahmud Qurbanov, nə Mahir Şükürov, nə də futzal komandamız heyətində forma geyinən Ağatayr Əzmov və Rizvan Fərzəliyev yorulmaq nədir bilmirdilər. Mahmud Qurbanov. Ötürmə etmək üçün komanda yoldaşlarını axtarırdı. Son anda Hüseyin Məhəmmədovla oynayır. İkinci yarıda sol cinahda görməyə alışdığımız Alim Qurbanov isə cinahını dəyişib. Artıq sağ cinahdan komandanın hücumlarına qoşulur. Ağatay Rəzimov Elçinlə oynadı. Elçindən əla ötürmək Vitali Borisova doğru. Vitali Borisov və son anda Hüseyin Məhəmmədov Vitalinin qarşısını kəsərək topu özündə saxlaya bildi və Emin Quliyevlə də oynayır. Emin. Yenidən top Eminə gəlir. O da öz növbəsində cinahı dəyişərək sağ tərəfdə olan Alim Qurbanov ötürmə etdi. Veteran futbolçularımız bütün komanda ilə irəlidə də gerdə isə yalnız Hüseyin Məhəmmədov qalır. Görək. Hesab arasındakı fərqi minimuma endirə biləcəklərmi? Lakin Emin Quliyevlə Mahmud Qurbanov bir-birlərini başa düşmədilər. Fərqli dövrlərdə, fərqli klublarda oynamaqlarına baxmayaraq bir yerdə də həm milli komandada, həm də bir klubda forma giyiniblər, lakin artıq uzun illər keçib. Normaldır bu cür halların yaşanmağı təbii ki. Veteran futzalçılarımız hücumdadır. Son 10 dəqiqədə isə deyə bilərik ki, futbolçuların pressing işə yarayır. Bəlkə də qarşılaşmaya bu cür pressinglə başlasaydılar, hesab hazırda 3-1 deyil. Tamam əksi olaraq futbolçuların xeyrinə ola bilərdi, lakin ilk yarıda daha çox müdafiə meyilli oynayan futbolçularımız qapılarında 3 top gördülər. İkisini birinci hissədə, birini isə ikinci yarıda. Emin Quliyevin zərbəsindən sonra isə Ramin topu dəf edərək komandasını növbət dəfə qoldan xilas edə bildi. Outdan topu futbolçularımız oyuna daxil edəcək. Alim Qurbanov ötürmə mi etdi, zərbə mi etdi? Nə komanda yoldaşları başa düşdü, nə də biz. Maçın baş hakimi Murad Məmmədov ara məsafəsini qorumağı bildirdi veteran futbolçularımıza. Rizvandan uzun ötürmə Ağatay Rəzimov indi Alim Qurbanovla mübarizədən qalib ayrıla bilmədi. Lakin qalib ayrılsaydı artıq hesab 3-1 deyil, məhz 4-1 olacaqdı. Mahir Şükürov. Oyuna yeni daxil olan Mahir. Ötürmə edə bildi Mahmuda. Mahmud yenidən Mahir ilə oynaya bilər. Lakin xəyal burada topu ələ keçirərək topu hələ də futbolçularda saxlaya bilir. Alim Qurbanov.
Hüseyin Məhəmmədovla oynadı. Hüseyin özümüz zərbə endirmək istəyir. Alim Qurbanov. Emin Quliyevlə oynaya bilərdi, lakin bu dəfə də fərqli qərar qəbul edir Alim. Mahir sağ cinahdan. Hələ ki, rəliyə bilmir Rizvan Fərzəliyev onun qarşısını kəsməyi bacardı və Murad Məmmədov bu episoddan sonra oyunu saxladı. Rizvanla Mahir isə topu bölüşə bilmirlər. Son bir dəqiqə maçın başa çatmasına isə artıq bir dəqiqə vaxtın qaldığını bildirdi. Qarşılaşmanın baş hakimi Mahmud Qurbanov. Bir dəqiqədə iki qol vurmaq mümkündürmü? Açığı inandırıcı görünmür. Amma az görməmişik bu cür ehtimalların reallaşmasında. Yenə də Dizeyə Mahmud Qurbanovun ötürməsi isə futzalçılarımıza dəyərək meydanı tərk eləyir. Ən azından hesab arasında ki, fərqi minimum endirmək üçün əla fürsət yaxalayıb futbolçularımız. Mahmud bu dəfə uzun ötürməklə mahir ötürmə etmək istədi, lakin bu cəhdi doğrusu alınır. Nə qısa paslar, nə də uzun ötürmələr demək olar ki, işə yaramadı. Maşkirovdan baş zərbəsi və bu dəfə də Rizvan Fərzəliyev. Komandanın qapçısı kimi topun qapıya daxil olmasına imkan vermədi. Xəyal özü zərbə indirir, onun da zərbəsi vursanlı və qarşılaşmanın baş hakimi bu maraqlı görüşün sona çatdığını bildirir. Digital Silk Road'un təşkilatı dəstəyi ilə keçirilən bu yoldaşlıq maçı başa çatdı. Hər iki komandaya öz təşəkkürümüz edirik və bir daha qeyd edək ki, bu qarşılaşmanın sponsorları Team Store, Forum Maşa Bilgəsi və Bizon Enerji. Bizdən bu qədər, bizimlə olduğunuz üçün daha doğrusu sizə təşəkkürümüzü bildirik. Bir daha qeyd edək ki, bu maraqlı görüş veteran futzalçılarımızın 3-1 hesabı ilə qələbəsi ilə başa çatdı. Sağ olun, əziz izləyicilər, salamat qalın.